baxan tamaşaçıları salamlayıram. Mən bu gün Nuh Peyğəmbər barədə açıqlama verəcəyəm. Nuh Peyğəmbərin barədə açıqlaması da bugün bizim Ramazan bayramına, Ramazan ayına düşdüyünə görə mən bütün dinləri, bütün müsəlmanları bu bayram münasibətində təbrik edirəm. Və onlara dualarının qəbul olunmasını Allahdan diləyirəm, arzulayıram. Bugün Nuh Peyğəmbər barədə olan məsələmiz Nuh Gedi. Quba rayonunun, mən özüm də Quba rayonunun Alış kəndindənəm. Bu ərazidə Nuh Peyğəmbərin qalıb, adada qalıb, oradan gəmi düzəltib insanları xilas edədiyi yeri görmüşəm, tapmışam. Ona görə də bu barədə mən məlumat vermək istəyirəm ki, qoy alimlərimiz, arxeologlarımız gəlib həmən yerdə araşdırmalar aparsın. Mən bütün dünya alimlərini ora gəlib orada öz gözlərinlə görmələrini məsləhət edirəm. Onlar barədə onları orada araşdırma, axtarmalarını təklif edirəm. Mən özüm də Quba rayonunun Alış kəndində yaşayanam, Alış kənd sakiniyəm. Adım da Tapdıqdır. İndi biz Nuh Peyğəmbərin Nuh Gedi adından götürülmüş addan həmən onların, bu insanların su basma devrində paralarla gəldiklərini, harada gedib suyun ortasında adada qaldıqlarını çəkilişimizə salacaq. Bu yanımızda olan yoldaşlar da bizə iştirak edirlər. Bu iştirakda deməli həmən ərazi qoruq ərazisində olduğundan, milli park qoruq ərazisində olduğundan bizim bu əraziyə getmək üçün ödənişlərimiz də var. İcazəliyik. Milli parkdan icazə aldıq ki, bu çəkilişi eləyək. İndi də ki, bir götürək, nüqədini göstərək. Gördüyünüz Qaraçay. Qaraçayın da aşağısında nüqədi başqa kəndlər olur. Bəli, bu gördüyümüz ərazi nüqəd ərazisidir. Tapdıq müəllim, bu neçənci illərə əhatə edir, hansı əsrlər, yüzillikləridir? Nuh Peyğəmbərin dövrü haradasa 6000 il arasında olan dövrə təsadüf edir. O dövrlərdə də yer kürəsində su qalxıma olur, su basma dövrü. Su basma bu ərazilərə əhatə edir, deyiləmi? Su basma dövrü olur. Su deməli yuxarıda, aşağıdan su qalxdıqca insanlar harada var hündürlərlə sudan uzaqlaşmaqla çalışırlar. O cümlədən də bir hissə insan Amsar kəndinin üstündə suyu qalxdığını məsafəsini gözləyir ki, su nə vaxta dayanaq, onlar məskunlaşsınlar orada, sudan yaxın məsafədə də. Su da qalxdıqca qalxır. Su da qalxır, nə tər qalxır, nə qədər qalxır. Məsələn, o su qalxma 3 metr, 5 metr sutqada su qalxır o dövrdə. Onlar o suyu gözləyiblər ki, su nə vaxta dayansın, bunlar məskunlaşsınlar, həyatlarını davam edəsinlər. Onlar evdən çıxanda da bütün evdə olan ləvazımatın, əşyasının, köçün hamısının özləri kiyinlənmir, daşıyıblər özlərinə. Ki, o cümlədən o qədər məsafəni gəlmək üçün onlar gəldikcə, suyu gözləyə gəldikcə, qabaqda bilməyiblər ki, onlar su onları əhatəsində olacaq. Bu təpənin başına çıxanda görüblər ki, üzə su qabaqlarında da qalıblar, onlar orada adada. Bu adada qalıblar. Oradan da insanları xilas eləmək üçün Allah Taala çəkilişimizdə onlar görsənəcək hamısı açıqlığına. Onları göstərmək üçün Allah Taala tərəfindən Nuh Peyğəmbərə bir belə bir şey verilib ki, o gəmi düzəldə bilib orada insanları xilas eləmək üçün. İndi çəkilişimizdə gedək, indi bir çəkilişdə görəcəyik. İndi ərazini gedəcək çəkilir ki, həmən səviyyədə hamısı qaldığı, Nuhun adada qaldığı ərazi təxminən 1308 metr hündürlüyündə olan bir təpədir. Thank you.
40 peyğəmbər barədə danışıqlarımızın əsas başlanğıc yeri, qalacaq yeri burdan idi. Demək olar ki, Nuh peyğəmbər bu hissədə suyun əhatəsində qalıb, adada qalıb deyilə. Onların qazma yerləri var burada. Su onları silməyib, su qalxmayıb bu səviyyədə. Onların qazma yerləri bilinir. Keçdada yaxın, indi bu çəkilişimizdə göstərəcəyik qazma yerləri. Bir də gəminin düzələn yerini göstərəcəyik. İndi gedək yavaş yavaş. Gedək Getdik deyək, çəkilişimizi göstərəcəyik. Yəni, gələk qazma yerini göstərəcəyik. Bilinir də. İki ərazidən geçdik belə qazma yeri çəkilişə düşən kimi olsun ki, bilinsin ki, hazır. Sən biləcəm, mən deyəcəm, buralar qazma yeri hesab olunur, sahəsinə qədər danışarsın. Tapdıq məlum, buralar da qazma yeri, söyləmi? Sahəsinə qədərdir buranın? Sahəsi 3 metr enində, 4 metr uzunluğundadır. Ərazimizin uzunluğu, haradasa 130 metr uzunluğunda, 30 metrdə enində olan bir ərazidə bunlar Heştada yaxın qazma yeri var, hal-hazırda. Bu da qazma yerlərimizdən. Şimdi bunları çəkmişim. Gəlir qabağa. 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 Biz buraya çatmışıq həmən yerdə. Trenlə gəl. Qabağda biz çatmışıq. Gəl çəkirik bax. Oldu. Bak mesela hemen kazma yerler. Bak bak bak. Bir kazma yeri burada var. Gelgi bak, burada hangi kazma yeri var? Buraya biraz yakın, yarış suyu bakar. 100-200 ne olar böyle bir arazi? Yok, çok. Yok, 80 tane. 80 tane kazma yeri var. Saymışım 80 tane. Burada üstü 3 gelgi bak. 80 dənə konkret bilinir. 80 dənə təxminən qazmaların yerləri bilinir. Bu tərəfdə hələ belə cərgənin qazma yerləri olub. Burada. Burada təxminən Heştada yaxın qazma yeri bilinir. Qalıb qazma yerləri deməli. O dövrdən qalıb. Bunları tarixdə su silir. Tarixi. Burada su qalxmadığına görə bu yerlər hələ ki bilinir yerləri. Hələ bəlkə də 1000 il bundan sonra bilinəcək. Bu qazma yerləri yaşayış yerləri olub, yoxsa nədir? Bu ki, Nuhla gələn insanlar buradakı adada qalıblar. Bunu su qabağda yolu bağladığına görə, su qabağdan üzə bağlı birləşdiyinə görə, bunlar burada təpənin başında adada deyə qalıblar. Onlar da məcbur olurlar ki, bu qaldıqlarına görə qazma düzəldib, müəyyən bir vaxt ki, gəmi düzəlinib qurtalana qədər burada qazmalarda yaşayırlar. Ondan sonra buranı gəmi ilə tərk eləyib çıxıblar. Bu adanı gəmi ilə çıxıblar buradan. Onun indi gəmi düzəlinən yeri də göstərəcək, çəkilişə salacaq. Hələ ki, qazma yerlərini çək, görünmüşdür. Bax, bunlar qazma yerləri olur. Hər yer qazmadır burada. Qazma əraziləri var. Bu görünür ki, açıq. Belə görünəndə bilinir ki, bu ərazidə, bu qazma yeri deyilir, ev bina yeri kimidir. Dörd gün şəkilində bu məhəllədə dedim ki, əsas
Nuhun öz yaşadığı bir ərazidir bu. Bu kvadrat. Ha, bu kvadrat ərazi. Təxminən yeri də bilmir. Qalıb elədir. İstəyəsən hələ qarşıda Nuhun öz binasının yeri olur. Ölkə tarixində ilk dəfə biz gəldik. Bəli, çəkilişimiz birinci dəfədir buradan çəkiliş gedir. Heç də bu vaxta qədər çəkiliş eləməyib buradan. Çəkiliş olmuyor. Heç kəs çəkiliş eləməyib buradan. Birinci çəkilişimizi biz eləyirik. İndi biz gəminin harada düzəldiyi yeri çəkəcəyik. Gəminin suya çıxan yerini göstərəcəyik. Bəli, bəli. Birinci dəfə gəmini suya buraxmaq üçün biraz buranı dərinliklə suyun su olduğu yerdən qazıyıblar ki, gəmini çıxartsınlar oradan. Nəsə uzaq tik alınlığına görə həmən ərazi məsafəni çəkiblər yuxarı, hissə yuxarı çəkiblər ki, sonra gəmini suya salladıblar hissə. Bir də indi onda çox dərin oldu ya. Bu qalxıb 270 metr təxmini hündürlüyündə su olub ərazidə. Onda su qalxması nədən təyin eləmək olur? Burada gəminin çıxış olan yer qazınır. O qazıntıdan bilinir ki, su deməli... Gəminin getdiyi yol buradır. Gəmin düzəlinir, buradan çıxır, bəli. Gəmin buradan düzəlinir, buraya bırakılır. Ya salladılır daha doğrusu. Gəmini salladmaq üçün gəl. 30-40 metr gedir. Burada qoyu qazıyıb, böyük bir paya bastırıb, payadan açaraq salladırlar buradır gəmini. Burada salladılır, bax. Həmən bu ərazi qazınıb, torpaqdan kəsilib, gəmi də bu hissədən yığla-yığla gəlib, buradan çıxarılır suya. Bu hissədə deyir, gəmini salladırmaq üçün yoğun bir ağac bastırıblar, ağacdan açaraq suya bırakmak için salladılar hissiyatı. Bizi bırakmıyorlar. Yığılmış gemi de herhal. Teze yığılandan sonra içine su bırakmalıdır. Ağaç şişenden sonra, onu suyun içinden götürenden sonra gemi su bırakmayandan sonra gemiden istifade edebilirler. Yani gelin bir geminin yığıldığı erazini çekeyim. Doğru şimdi buraya biraz nişan nişan basıp görmüşçe demeli bu təpəni insanlar o vaxt gəmi düzəlmək üçün, gəmini yığmaq üçün bu təpəni yarıb, əllə kəsib, düzəldib bu vəziyyətə gətirdilər, düz vəziyyətə. Məsələn elə ki, haradasa 6 metr, 7 metr bu yamacı yarıb düzəldiblər burada yol vəziyyətinə. Gəl yavaş yavaş çəkilsin, çəkilsin, gəl həmən ərazini göstərək. Qalxmaymışdan qabağa gəlsəydi, bilsən nə qəşəng görünürdü bura. Düzəlişi. Gəlinin düzəlişi. İndi o başı bura. Ağaclardan belə ki, ağaclardan ağaclar çox daşan, düz, yoğun, yaxşı kövrək materiallı ağaclardır. Bunlardan deməli gəmini yığmaq üçün əvvəl yonub materialın hazırlayıb, qoyublar, qurudublar. Bunlar da gəmini hazırlanır ağaclar. Gəmi hazırlanmalı ağaclar bu ağaclardan hazırlanıb gəmi. Möhkəm ağaclar yəni. Ha, möhkəm ağaclardır, pip ağaclardır. O vaxtı bunları yığıb yonub kəsəsin hazır qoyandan sonra yığa gəmini çıxartıb oradan suya bıraxırlar. Gəlin, gəlçə, bax. Buraya gəlir. Buraya gəlməni yanma gəlir. Biraz tez gəlsəyirin ki, belə ki, qaçalar baxdınlar. Bir elə qaçan görünür ki, apaçır. Aman, aman. Gəmi o hissədən, baxın, o hissədən yığla-yığla gəmini gətiriblər, buradan çıxardırlar suya. Deyirsən ki, bu yamacı yara-yara
Deməli, o yəndən təxminən 1 metrin hissədən götürüblər, o yəndə 6 metr qayanı yarıblar. Gəmini bu ərazidə yığıb, hazırlayıb buradan suya bıraxırlar. Ancaq orada bir dənə də şey var ki, gəminin pramı dəqiq suya götürüb istəyiblər bıraxsınlar. Görüblər ki, o məsafə uzaqdır, çox uzaq düşdüyündən gəmini bıraxma səviyyəsini biraz çəkiblər yuxarı. Orada da qazıyıblar, bir hissə yer qazıyıblar ki, gəmini buradan bıraxsınlar. Görüblər, səhv düşürlər deyə, səhv alınacaq, yaxşı alınmayacaq deyə, gəmini bıraxan yeri ki, yuxarı çəkiblər. Sən gedib oranı çəkək bir dənə, çəkmişimizi sağlamaq üçün. Buraya bir baxmada ıslan, bu yəndən məsələn, deyə bıraxsa, bir dəkə burası hündürləsi. Burada ocaqdır. Biz gedəyə gənə, birinci dəfə düzgün qazı mayılığı yerləri geminin suya çıxartmaq üçün olan yerlərini götürək, çəkilişimizə də götürək. Yəni, oradakı planları olan düz olmadığından buradan qazıyıb, gəmini buradan çıxardıblar suya. Gedəyə indi çəkilişim. Səhv götürüldüyü yerlər, deməli, gəmini onlar ən əvvəl buradan istəyirlər ki, suya çıxartmaq üçün bu səviyyədə də qalxıb burada. Görüblər ki, məsafə uzaq olduğundan buranın bu məsafə qalıb, suyun dayandığı ərazi qalıb, onlar suya gəmini yuxarıdan buraxırlar. Çəkilişlərdə qazıntısı qalıb yarımçıq burada. Yuxarıdan çıxıb qazıyırlar həmən gəmini buraxmaq üçün olan yeri. Bu da bunların köhnə qazıdığı yerlər. Sonra buranı akmenit eləyib, deməli, saxlayıb işin yuxarıdan gəmini buraxırlar. Bunların səhv qazdığı yerlərdir. İndi sən suallarından ver. Tapdıq müəllimin çox maraqlı həyatı olur. Tapdıq müəllim öz həyatı haqqında biraz danışarız. O klinik ölümlə bağlı, can boşqabla bağlı, nə peşənin sahibisiniz, nə işdən məşğulsuz. Onlarla bağlı danışarız, məlumat verərik sizə. Oldu, indi sizinlə əlaqədar bütün xalq da bunu bilməlidir. Mən hələ bilirəm ki, xalqa da belə şeyləri bilməyə ehtiyacı var. Çox maraqlı. Ona görə də mənim ən birinci uçan obyektlə, uçan tariqa ilə rastlaşdığımı söhbət edeyim. Bu hadisə 1993-cü ildə olub. Günlərin bir günü bir qonşum gəldi ki, gecə saat 12 iradəsində idi ki, gəldi ki, dur çölə gedir, ova, açıqda. Ova gedir, biz də əl çəkmədik. Dedim, ay, get, çıx, ged, ya, əl çəkmədik. Nəsə, durub getməli oldum buna. Yuxumu qaçırdı, durub getdim. Kənddən bir 2 kilometr, yarım, 3 kilometr, 2 kilometr aralandığından sonra dayanmalı olduq. Biz açıq sahədə, iki yoldaşı, hərəmiz bir tərəfdə dayandı. Bir də gördüm ki, belə çevriləndə, sol tərəfində gördüm, böyük bir od astasda enir aşağı, dağın üstündən, qabağımızda gördüyümüz dağ var, o dağın üstündən enir. Dedim, nəsə, nə deyəcək, hara bu, hə, qeyri adi bir şeydir, alçaqlaşır, alçaqlaşır, məsafəsi haradasa 70 metr hündürlüyümdə başının üstündədir, hər bir şey açıq görünür. Deməli, gecə, elə gecədir ki, tornu, ay doludur, tərtəmizdir hava, ay ışığı çox qəşəklə görünür, 70 metr hündürlüyüdə, deməli, o obyektin böyüklüyü olardı, arası 12-15 metr diametrində. Arxasından göy yolu çıxırdı onun. Bu göy yolu nəsə heç bir şey yoxuldu, ancaq xışıltı səsi gəlirdi. Hələ bir ki, qaz açıb bıraxmışsan, qaz xışıltısı çıxır alovundan. Təzyiqlə çıxış alanının uzunluğu da bir 15 metrdə alov, yalovun uzunluğu vardı, arxasından çıxan yalovun. Nəsə, qorxu hiss eləmədim, buna görə ki, silahlıydı. Açıqı da, heç bir təzyiq da olmadı mənə. Diqqətlə baxdım, başının üstündə 70 metr hündürlükdə. Nəsə, o, məndən qabaq o birisi yoldaşım bunu görürmüş. Mən elə məsafəni yarı gələndən sonra gördüm bunu. Mən niyə gidib onunla rastlaşmır? Mənim üstündə gəlmədi, başının üstündədir. Nəsə, bu mənim başımın üstündə olanda öz iğnələrimi vurdular, öz birkalarımı vurdular daha doğrusu mənimə. Məndən aralığından sonra onların aparatları, aparat deyəndə, birka deyəndə, nəsə bu hissəmə aparat vurdular.
Aparat qoşulanda xəbər tutdum. Oca məndən uzaqlaşmışdılar. Oca məndən uzaqlaşandan sonra aparat qoşuldu. Vıcıltı, vıcıltı qaşınma verdi. Sonradan gördüm ki, burada balaca bir toşka aparat var. Onlar daca hətta bir 3 ildən bir, 4 ildən bir təxminən gəlib oradan mənə aid özlərindən mənim beynimdə olan informasiyanı o yazarmış. O informasiyayla özləri maraqlanırdılar. İşte bunlar gələndə boşum xəbər tuturdum mən. O gıcıltı, qaşınma təkrarlanırdı burada məndə beləndə. Nəsə bu... Klinik ölüm oradan yarandı da yoxsa? Yox. O keçən il onu özləri nəsə ələ elədilər ki, oca özü çıxıb düşdü. Otomatik çıxartdılar hələ bir ki, əlimə deyib düşdü başa. Çıxanda, düşəndə hiss elədim ki, nəsə düşdü. Fikrimi yandırıb ki, birazdan gördüm ki, məndən çıxdı, düşdü axı bu, bunların aparatı. Şimdi onlar belə istəyirlər, onların istədiyi kimləri olan şeydir. Kliniki ölümün barədə də danışım, o cəmaat görsün. Maraqlı otamdır. Həmən o obyekti, traylikanı görəndən sonra idi məndə, yatmışdım, yuxuda hələ bir ki, bir dənə odarına üveynə vurdu ki, ayıldım, heç bir şey burada eləyə bilmədim. Ya səsim çıxdı, ya bir şey. Özümə dedim ki, məndə heç bir ürək ağrısı yox idi. Bu niyə, nə ağrıdır bu? Hə. Ayrandan sonra fikirləşdim ki, hə, bu uca infarktdır. Özüm gözüm ağrıya, ağrı azalıb deyiləndə nəfəs aldım bir dənə. Nəfəs almağını ikinci udarı verdi. İkinci udarla ağrı. Bu cürünə üç dənə udarına təkrar təklif elədi, öldürdü. Öldürdü, dedim, hə, uca öldü. Uca daha nəfəs almaq, ya ağrı, ya nəfəs, heç bir şey yox. Bir onu gördüm ki, nəsə kürəklərimdən ağzı üstə yatmışdım. Kürəklərimdən elə bir buğ şəklində, duman şəklində bir şey çıxdı. Ondan sonra öz yaşını gördüm yerdə. Klinik ölüm keçirdiniz o gün. Ölüm keçirdim, ruh çıxdı bədənimdən. Öz yaşını görürəm. Deməli, yanımda yoldaşım, uşaqlarım da var, ancaq heç birini görmək mümkün deyil. Özləşimi görə bilirəm. Başqa kimisə, kimisə ruh da belə bir şeydir ki, indi kimisə görsəm onun o bədəni görməliyəm. Belə bir onların yolu var. Dedim, yox, mən harasa gedməliyəm. Qapıdan bir balaca deşik yarı yolu vardı. Dedim, oradan çıxın bayraq. Çıxdım bayraq, qapıya yaxınlaşdım, gördüm, o deşiyi də görünmədi gözümdə. Ağışı. Yox, deşik, bir də qapının üstündən kiliti açmaq üçün deşik vardı, balaca bir deşik. Oradan ışıl yarıldı. O da görünmədi gözümə. Nəsə, dedim, qayıtdım, qısıldım pataluka, ruh qısıldı pataluka. Birazdan gəldim evin ortasına, yaşının yanına ki, mən hara gedməliyəm. Bu an bir səs gəldi ki, getdim, getdim deyəndə önümdə ağ bir ışıl, ağ yaşılımtıl belə, yaşılımtıl kimi bir ışıl gəldi gözümün qabağına. Getdim ışığa, ışıq gördüm ki, toneldir. İndi ruhum gedir. Toneldə nə sürətlə gedir? Allah bilir, sürət nə qədərsə, vıyıltısı gəlir ki, sürətin vıyıltısı. Bir anda belə gedə-gedə ki, nə qədər gedəcəyəm mən bu vıyıltına, bu sürətlə? Bu an elə bil ki, ruh dayandı. İkinci bir qırmızı şəfəq ışığı kimi qırmızılanmış ışığı bir tonel sağ tərəfində. Artdım belə keçmədi, oradan dayandım. İndi mən hiss edirəm ki, ya indi bura getməliyim, ya düz ışığa. Qadağda düz ışıqdır, sağda qırmızı ışıqdır. Yəni arxadakı səs idarə edir. Deyir, düz getdim. İndi qapı dayandığım ərazidə, deməli, içərdə qışqırıq, həşir, səslər gəlirdi. Açıqda elə bil ki, cəhənnəmin səslərindən gəlirdi. Arxadakı səs idarə edir mənə ki, deyir, getdim düz. Getdim nəsə, bu dəfə tərpənişim az məsafədə üzə çıxdım. Çıxdım cənnət deyilən bir yer kimi. Bir dənə nəfəs aldım, gördüm ki, heç bir şeyə ehtiyac yoxdur bu nəfəs almadan sonra burada. Ya insanın suya, ya yeməyə, heç bir şeyə elə bil. Təlabatı ödədi. Aldığım nəfəslə təlabat ödəndi. Belə baxanda gördüm ki, gözəl bir mənzərə, təbiət, hər şey. Gözəl, yaxınlıqda kölgələr, adam kölgələr rastlaşdı. İstədim yaxınlaşam ki, ora tanış olam kimdənsə ki, bu burada olan əhalinə, indi mən buranın sakini olmalıyam.
Yaxınlaşdım, salam verdim. Salam verən kimi çevrilib getdi. Ay dayı, ay qaçma, gedmə. Ay ki, niyə qaçırsınız? Niyə qaçırlar bu adamdan? Öz üzümə sual verdi. Belə gördüm, başqa bir sağ tərəfdə, istiqamətdə də bir dənə kölgə görünür. Adam da qaraltısı. Axşam çağına bənzər bir havadır. Buna yönəldim, yaxınlaşdım. Bir 7-8 metr qalmış, buna da salam verdim. Bu da çevrildi, salamın səsindən arxasını çevirdi mənə. Çevirdi mənə. İstədim danışam, heç mən danışana qədər olmadı. Bu ayətdə ki, baba, sən dalaq ayırtmalısan, sən o tərəfdə lazımsan. Yenə də mənim arxamda olan səs idarə edirdi. Yenə dedi ki, getdim. Getdim, yenə də tunel, yenə də avratını gəldim öz leşinin yanına. Ruh nə tər çəkilmiş, çıxmışsa oradan, hələ əlimə bədənmə soruldu. Yox, bu hələ bil ki, mənim keçirdiyim vəziyyətlərdir. Ruh soruldu bədənmə, dedim ki, mənim bədənim yaşayır ki. Bu, nə vaxtsa bu cana gəlməli ki, bədən ölü bədən təzədən öz canına qayıtsın. İndi burada müəyyən bir məsafə keçir. Hardasa sonra həyatınıza davam elədiniz. 40 dəqə, 20 dəqə, yarım saatmi. İndi mən əlləşirəm ki, mənim bədənim sağdır. Bədənim nə vaxtsa cana gəlsin, onu gözləyirəm. Məsafə uduram ki, burada vaxt məsafəsi uduram ki, qoy bədənim cana gəlsin. Birazdan gördüm ki, hə, bu vaxtı da təyin eləmək üçün ki, mənim bədənim cana gəlmək üçün mən ya tərpədə bilmirəm. Ancaq baş barmağıma güc eləyib, baş barmağımın tərpənməsini hiss eləyə bilərəm deyə. Baş barmağımı tərpətdim, gördüm ki, hə, cüz'i tərpəniş sürtünmə var baş barmağımda, ayaq baş barmağımda. Dedim, hə, mənim bədənimdə can var, cana gəlməlidir bu bədən. Cana, nəsə, bir müddət keçəndə ucaq gördüm ki, yavaş-yavaş bədənim isinir. Azad, əlim bədənimə, ayaq qışma deyilir. Qışma deyəndə gördüm ki, hə, ucaq bədən qışım istiləşir. Ayaq, əlim buz kimidir, soyuqdur da. Biraz da vaxt gözlədim, bədənim istiləşdi. Gördüm, barmağlarımızı tərpətə bilirəm, cana gəldi bədənim. İndi mən özümü fikirləşirəm ki, mən neynəməliyəm ki, mən yoldaşımı oyatım da, yanımda yat. Əlimi belə vurub çevrildim ki, çevriləndə əlim deyilsin, oyansın. Çevriləndə arxası üstə, çevriləndə üzü üstə yatmışdım. Arxası üstə çevriləndə bir şapalaq deydi buna. Bu qayıtdı ki, dedi, niyə vurursan, dedi. Dedim, vurmuram, dedim. İşığı yandır. İşığı yandı. Dedi, niyəsən? Dedim, bir dedim, işığı yandı. Sözlərimi de demək üçün özümə, sözlərimə, danışığıma rekordov gedirəm ki, mən bu sözü çatdırım buna, deyə dedim. Durub işığı yandırdığında belə baxdım ona. Nə olub sənə? Dedim, niyəsən? Su istədim. Su verdi, dedim. Su içəndən sonra biraz danışığım yerinə gəldi. Dedim ki, ölmüşdüm, dedim. Belə kimi dirilməyəm, ölmüşdüm, dedim. Biraz heyecan təşviş keçirdi ki, çəkdi mənə, söhkətdi yastığa. Dedim, neyini mədim, ayaqlarımı masaj elə, əllərimi masaj elə, biraz bədənim açılışsın, özümə gəlin. Nəsə, bunları eylədi, sonra mən yavaş-yavaş vəziyyətlərimi, olduğum, keçdiyim vəziyyətləri danışdım buna. Onun bir xeyli müddət bu vaxta qədər bəzi dostlar, tanışlarla bölüşmüşəm bu sözlərini. Belə sir olaraq devlet tərəfindən, kimlərsə alimlər tərəfindən bilinmək üçün sir saxlamışam. İndi daha mənim bu sir yetişib gəlib. Sirri mən açıq bütün xalqa, bütün insanlara danışmaq üçün kamera qarşısında danışıram. Alimlər də özləri öz. Özünüz nə peşəniz alıbsınız, tapdığım əldə? Mənim öz peşəm birinci həyatımda, kənd təsərrüfatında arıçılıqla məşğulam. Biraz da qoyunum var, çabancılıq edirəm qoyunum üçün. Özəl həyatımda bu şəkillər var. Qaldı ki, bir dənə də bunlar üçün maraqlı bir şey, devletə aid olan bir şey var məndə, xüsusiyyət. O da, mən hələ bilirəm ki, Allah Taalanın işidir, mən meçəliklər tapmaq qabiliyyətinə malikəm. Göydən düşmüş meçəliklər ki, olur, onları tapmaqla məşğulam. Onlar əlimdən gəlib. Mən onlar üçün müraciət elədim, yəqin bizim bu Azərbaycan devlətinə onlar lazım deyil. Ona görə də maraqları yoxdur bu meçəliklərin devlet tərəfindən alınması üçün, kimsə istifadə edilməsi üçün, o meçəliklər barədə öyrənilməsi üçün, alimlərin nəsə öyrənməsi üçün lazımlı şey deyil. İndi meçəlikləri getirərəm bura, qoyarıq çəkərik, kiməsə lazım olsa
dövlət tərəfindən istifadə edə bilər. Hə, gəlin. Hə, oldu. İndi misal. Tapdığımı müəllim deməyə bilər metrə etdi. Bunlar nə vaxt tapmışsınız, haradan tapmışsınız? Bunu haqqı danışarız biraz. Bunlar meteoritlərdir, bunlar cürbəcür yerdən tapılan meteoritlərdir. Bunlar düşən yerləri məndə tapmaq xüsusiyyətinə malikəm. Bunlara mən apardım, bəlkə də bir neçə yerdə göstərdim. Hərəsi bir cürsüzdür, biri dedi şılaqdır. Şılaq deyənə də biraz mito bir söz cavab verdim. Ancaq bu haqdır ki, doğrudan da meteoritdir bu, düşüb. Onu magnetlə tutur bunları, hamısın. Bu bizim elə bir devlet meteoritlər söhbətindən, meteorit söhbətindən bir yanədir. Maraqlı deyil. Maraqlı deyirlər, heç kəsin marağı yoxdur. İndi əgər marağı olan insanlar yerində varsa, alimlər, maraqlanırlarsa, duysunlar. Bunlardan məndə bəlkə bir 50 kilo var. Bunu hər adam tapa bilmir, sizə xüsusi bacarıq var. Hər adam bunu tapa bilmir. Bu xüsusiyyət də, mən bir dəfə rastlaşdım, bir yerdə internetdə açdım. Deməli, tarilkalarla əlaqədə kontakta olan adamlar bunların yerin dağılığıyla bilir. Meteoritlərin yerin dağılığıyla bilir. Mən bunu internetdən oxudum, rastlaşdım bu sözlə. Ona görə də bu meteoritlər də belə tapmaq xüsusiyyətinə malikəm mən. Buyurun, bax, bunların arasında ən bir gözəli də var burada. Meteoritin, bunu çəkə bilərsən yaxınla. Bu da hələ rəngi biraz fərqlidir. Hə, o üstü hələ bir ki, vaxtlanıb, əriyib vaxtlanan fəsindədir. Buna Rusya kripleni deyirlər, belə bir şey var. Onun kripleni varıdır, yəni bilmiş kripleni var. Peyğəmbər barədə çəkilişimizin çəkilişləri davam edəcək. Nuh Peyğəmbərin dağda elə bir gəmi bağlandığı halqası da var, onun qalası da var. Və onun ətrafında yaşayan adamlar neçə yerlərdə yerləşib, yaşayış yerlərinin qazmaları, fundamentləri mi deyək, onlar da var. Onlar da bizim gələn çəkilişlərimizdə alınacaq. Bu çəkilişin ardını davam etdirmək olmadı, hava imkan vermədi, yağış yağdı, qayıtdı. İndi də mən də öz telefon nömrələrimi xatırladım. Bu meteoritlə maraqlanmaq istəyən, meteoritlə maraqlanmaq istəyən dövlət qurumları, ailə şəxsi kim maraqlanmaq istəyən nömrənizi qeyd edin. Telefon nömrəsini mən deyim. Qeyd edəyim, 050 ilə, 070 ilə, ikisi bir nömrədə, bir nömrədədir. 648-90-78, hər iki nömrə 070 ilə, 050 ilə, ikisi də eyni nömrədir. 648-90-78. Bu nömrə maraqlanan insanlar zənglə eləyib maraqlana bilərlər. Əlaqə saxlaya bilərsiniz, zəng eləyə bilərsiniz.